Nəcibullah verib mənə, Əfqanistanın prezidenti. Mən bir daha ulu öndərə minnətdaram, cənab prezidentə minnətdaram, birinci xanıma minnətdaram. Nəsi var ki, 20 yaşında hesablayırsan, 20 yaşında baxırsan ki, güya bu 20 yaşında şey Siyavuş Novruzov demişdi ki, mənə Nəcibullah şey medalın biri Nəcibullah verir, Əfqanistan verir. Nəcibullahın asanda Siyavuşun 12 yaşı var idi. Nəcibullah verib mənə, Əfqanistanın prezidenti.